Əgər çörpə ağıllı və dərəkəli olaraq dünyaya gəlsəydi, dünyanın yaranışını inkar edərdi. O, dünyada olan cürbəcü heyvanlarla üzləşsə, indiyə qədər görmədiyi mövzələri görsəydi, onun düşüncəsi bütün bunların arasında azıb qalardı. Bəlkə ağıllı bir insanı bir yerdən başqa yerə aparıb orada əsir etsələr, həmin torpağın mövzələrin görəndə valeh və heyran olacaq. Amma bunun əksinə olaraq Bir uşağı əgər uşaqlıqda tanımadığı bir yerdə həbs etsələr, həmin yerin dilini və qanunlarını teziylə öyrənə bilməz. Əgər körpə aql və alim olaraq dünyaya gəlsəydi, qudursuz olduğuna görə başqalarının onun qucağına alması, südünü içirməsi, beşikdə yatırmasına görə özündə xarlıq və alçaqlıq hiss edərdi. Həmçinin belə olduğu halda onda uşaqlarda olan şirinlik və sevimlililik olmazdı. Buna görə də Uşaq dünya işlərindən xəbərsiz olaraq dünyaya gəlir. Onlar zəif olur, cüzi və naqis fikirləri ilə hər şeylə qarşılaşır və tədricən bütün bunlarla tanış olurlar. Bu məsələdə bundan başqa çoxlu hikmətlər də gizlənmişdir. O cümlədən, əgər uşaq ağılı dünyaya gəlsəydi, övlad şirinliyi aradan gələrdi. Ata və ana uşağın tərbiyəsində gizlənmiş səlahiyyətə yiyələnə bilməzdi. Övladın qoca valideynlərə hörmət etməsi lazım gəlməzdi. Əgər belə fərz etsək, onda övlad və valideyn arasında heç bir məhəbbət və ülfət yaranmazdı. Çünki uşaq valideynin tərbiyəsinə möhtəc olmazdı. Allah təala hər şeyi layiqli və ona münasib yerdə qərar vermişdir. Xilqətdə heç bir yanlışlıq yoxdur.